dəfələrlə bəyan etmişik. Dağlıq Qarabağ əzəli tarixi Azərbaycan torpağıdır. Bütün dünya Dağlıq Qarabağı Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyır. Bugün Azərbaycan ordusu öz torpağında Azərbaycanın ərazi bütövlüyünü qoruyur, müdafiə edir. Erməni əskərinin bizim torpağımızda nə işi var? Biz öz torpağımızda vuruşuruq, şəhidlər veririk, öz ərazi bütövlüyümüzü bərpa edirik. Şəhidlərimizin qanı yerdə qalmayacaq və qalmayacaq. Demişdim ki, bu yumruq elə belə yumruq deyil. Bu dəmir yumruqdur. Bu dəmir yumruqla düşmənin başını əzir. Mənim yoluma bax, əzəldən haqdır. Haqqı güçsüz bilib, gülmək günahdır. Gələcək cəzanı çəkməyin vaxtı. Hesabı axırda kəsən millətəm. Səsləsəm dikələr ey dağ qardaşlarım. İstəsəm tarixi bir də başlaram. Böyük Rusi ilə deyə bilərik, Füzuli bizim, Cəbrail bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçin bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.